Yəni mən fikirləşirdim bu bir mənim kruqumdan olan insanlarla ancaq oturub dura bilərəm. Amma o elə deyil. Yəni holistik yanaşma, əslində Holoxin yaranma məqsədi o idi da. Holizm fəlsəfəsi. Yəni biz hər birimiz bir bütövün parçasıyıq və hər birimizdə yaradanın zərrəsi var. O zehinlə yanaşanda sən hər kəsdə nəsə tapırsan. Çünki bizim artıq hər birimizi birləşdirən bir cəhət var. Yaradılışın zərrəsi.